Assalomu alaykum, assalomu alaykum. Bizani uzoq ekandan kuzatib turibmasam, inshaalloh biz Amindarani bo'ynamiz. Amindara suv qanday deb so'rayman obunachilarimiz uchun. Gap bo'lishi mumkin emas darajada suv ko'p, suvlarimiz ko'p. Bo'laversin inshaalloh. Bugun yana 27-chi iyun kuni video olib turibmiz. Soat 11:30. Ko'plar aytadi, bu ko'na videomi? Yo'q. Hozir qaqras 11:30 da soat video olib turibman. Amindara suv gap bo'lishi mumkin emas darajada ko'p. Inshaalloh suvlarimiz ko'p bo'laversin. Dehqonchiliklarimiz mo'l bo'laversin. Shu ko'p odamni xabari bor, video aytibmiz. Embellarda chetlari ko'rinibotadi, qirg'oqlar ko'rinibotadi. Beklenip geçiyor oruç. Su köp inşallah. Su barmağı ile hemzem varsın. İnşallah bize su açacak yapımız. Suvumuz köp olsun. İnşallah dekansiyelerimiz mül olsun. Su barmağı durgan yerlere varsın inşallah. Şu videolarımız görüp durgan abone açalımız. İnşallah koldan gelince birden like basacağımız. Misafir elinde durganla köp adamla soru da emider yani. Gap boşu mümkün emez derecede emider de su. Karşı gelip video atalımız YouTube patronunda. Benden Türkül Tümanı'ndan yaka Xorazm viloyati. Xanka eline ötədi, onu köpürdəmiz. Bu köpür, inşallah gəp boşun kənəməz. Xizmətə ətdirdi, uzaqımızı yakın ətdirdi. Şun üçün dəmir bosam, iski bosam gəp boşun kənəməz dərəcədə. Zor köpür, inşallah. Barına şükür bu köpürümüzdür. Burası şu köpürə gəlincə, Türk kültümənden köpürə gəlincə yolla səl çıxırraq, natəkiz. Şöyləni bir azıraq qaraşdırı bəlsələ, inşallah acayip bola dədi. Yenə sula. Gəp buluşu mümkün əməz dərəcədə suğumuz. Bu, hər daim gedik, damaladı on, kemə bu. Barı yibində az su köp vaxtı aylanırsa, məzzə. İnşallah, hər daim gedik, suğumuz köp olsun. İlk konserqlarımız mümkün olsun. Köp adamın xavarı var, əvvəlki videolarımızdan var. Oran tərəflərdə çitləri görünüb ətədədir köp adamın belədir. Videolarımız güzəti bir gəllər. Şu oran tərəflərdə qırqaqla görünüb ətədədir. Hazır, su köp inşallah. Qanayın bir elədən kanal qazıbdı. Su indi bom idi. İnək o su, kime gərək? Alıb gidin gərək bosa. Qamaz, qamaz. Su köp, gəb boşu mümkün əməz. Aytaman ki, bizə video aytəmiz. İnşallah gözləyəmək ki, suğumuz möl azı. Köp inə suğumuz. Gəb boşu mümkün əməz inşallah. O mətlimiz videolarımıza birdən like basıb qoyam. Sağ olun, salamat olun inşallah.